Bugün sizlərə dünyada analoq olmayan unikal naftalan nefti müalicəsi haqqında danışmaq istəyirəm. Naftalan 70-dən çox xəstəlikləri müalicə edir. Dayaq hərəkət sistemi xəstəlikləri, dəri xəstəlikləri, uroloji, ginekoloji xəstəliklər, periferik qan damar sistemi xəstəlikləri, sinir xəstəlikləri. Bu xəstəlikləri naftalan onun tərkibində olan müalicəvi komponentlərin olması vasitəsilə müalicə edir. Prosedur gördüyünüz kimi 10 dəqiqə çəkir. Bu müddət ərzində naftalan nefti 38 temperatura qədər qızdırılır və bu zaman naftalanın tərkibində olan müalicəvi komponentlər dəri altında yığılırlar. Müalicə etdiyimiz xəstəliklər arasında artrit, artroz, deformiruşi osteoartroz, osteoxondroz, pleksitlər, nevritlər, radikulitlər, periferik sinir xəstəlikləri, ekzema, psoriaz, dermatit, paralel olaraq kişi və qadın sonsuzluqları, birincili, ikincili sonsuzluqlar. Naftalan nefti bədəndə ovogenezi, spermatogenezi sürətləndirir və bunun nəticəsində birincili, ikincili sonsuzluqlarda çox gözəl nəticələr əldə edirik. Bununla yanaşı naftalanın bir çox yan təsirləri var. Bunu da biz ilk görüşdə bütün qonaqlarımıza bu haqda məlumat veririk. Təbii ki, gələn qonaqlar check-up müayinədən keçirlər və ondan sonra qonaqlara müalicə proqramı tərtib olunur və hər qonağa individual olaraq yanaşım olur.